Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Dəyərli izləyicilərimiz, proqramımızın ikinci hissəsinə başladıq. Bugün cümə günüdür, bu həftəyə olan yekun proqramımızdır və dəyərli qonağım artıq buradadır. Avrasiya Hospitalın ümumi cərrahı Cavan Xubanov bizimlə bərabərdir. Gəlin Cavan doktor, xoş gəldiniz. Çoxdan da görüşmürdük sizlə. Necəsiz? Yeni il ərəfəsində görüşdük sizlə. Buyurun, zəhmət olmasa, əyləşin. Əminəm ki, bugünkü söhbətimiz çox maraqlı olacaq, hər zaman olduğu kimi. Biz bugün öt kisəsində yaranmış poliplərdən danışacaq. Adətən daşlardan danışırdıq, müəyyən patologiyalardan danışırdıq, amma sırf aksenti poliplərə etmirdik. Biz sizin dilinizdən eşitək. Nə qədər təhlükəlidir bu poliplərin yaranması? Ümumiyyətlə, bir məsələni qeyd edim ki, öt kisəsi polipləri yəni, bugünkü gün hər keçən gün artır. Rast gəlmə tezliyi artır və bu xəstəlik ilə bağlı fikirlər də müxtəlifdir. Həkimlərimizin fikirləri də müxtəlifdir, diaqnoz qoyan həkimlərimizin fikirləri də müxtəlifdir. Bütün biz bu müxtəlifləri nəzərə alaraq bizə çoxsaylı müraciətlər olur bununla bağlı ki, yəni öt kisəmdə polip dedilər var, nə etməliyik, əməliyyat mı etməliyik, müalicə mi etməliyik, gözləməliyik mi? Yəni bu sualların hər biri demək olar ki, bu öt kisəsində polip aşkar olunmuş hər bir insanı düşündürən məsələdir. Niyə? Çünki öt kisəsindəki olan poliplər adətən iki qrupa bölünür. Yəni, biz bir qrupunu daha təhlükəli poliplər hesab edirik, hansı ki, adenomlardır, adenomiyomlardır, bunlar daha təhlükəlilərdir. Hansı poliplər ki, bunları biz çox təhlükəli hesab edilmirik, amma ciddiyyəti var. Bunları isə xolesterol poliplərdir, iltihab poliplərdir, bu cür bölünür öt kisəsində olan poliplər. Ən önəmli məsələ burada nədən ibarətdir? Yəni, bu öt kisəsində olan polip bizlərə hər dənə şikayət vermir. Yəni, mənim bu şikayətim var deyə gedim, müayənədən keçdim, öt kisəsində polip aşkarlandı. Bu, yəni, rast gəlmə tezliyi azdır bu. Təsadüf aşkarlandı. Təsadüf aşkarlandı bir problemlərdir, amma ola bilsin ki, bu problem var. Yəni, insanda bu şikayət var, amma üzərinə götürmür. Məsələn, sağ qabıq altının ayasında kül şəklində olan ağrılar, eyni zamanda bir ürək bulanması var, o qədər də üzərinə düşmür. Bax, bu cür bir problemlər verən bir halda polip aşkarlanır. Amma bu dediyim, yəni sağ qabıq altında ağrı var, insanların çoxu düşünür ki, bir sinir ağrısıdır, soyuq oldu, elə bir şeylərlə düşünən insanlar var. Amma təsadüf olaraq bunlar başqa bir problemlə bağlı gəlir, ultrasəs müayinəsindən keçdikləri zaman bunlara söylürlər ki, sizin ölçənizdə polip var. Bu polipin ölçüsü 5 mm-dir, 10 mm-dir, 15 mm-dir. 5 dənə polip var, 10 dənə polip var, polipozdur, çoxsaylı poliplər var. Polip öt kisəsinin dibindədir, öt kisəsinin boynundadır. Öt kisəsindən birbaşa axar var, xoledoxa dediyimiz böyük öt kanalına axan yerdədir bu polip. Yəni, belə bir sözləri ultrasəs müayinə həkimləri deyirlər. Çünki öt kisəsindəki poliplərin aşkarlanmasında ən gözəl metod bugün ultrasəs müayinəsidir. Yəni, çox gözəl bir şəkildə onun sayını bizə deyə bilir. Strukturunu deyə bilir, əsasının nazikdir, enlidir. Bunların hər birini demək imkanı var bizə. Amma daha çox nə insanı narahat edə bilər? Bu poliplərdir mi? Bu öt kisəsində yaranmış bulantıdır mı? Laldaşların olmasıdır mı? Bu məsələ necədir? Yəni, bəzən bu poliplə öt kisəsində biz palçıq deyək, öt kisəsinin qatlaşması məsələləri, öt kisəsinin daşı məsələləri biraz qarşı salına bilir. Necə? Yəni, ultrasəs müayinə həkimi bunlarda bir yanlışlıq eləmək imkanı var, amma eləməməlidir. Yəni, çox diqqətli baxarsa, onların öz metodları var, o metodlarını istifadə edib baxarlarsa, o zaman bunun tam polip və yaxud palçıq olduğu, qatlaşma olduğu bəlli olur. Yəni, o qədər də çətin bir şey deyil. Amma ən önəmli məsələ odur ki, bu, artıq bu insan bilir ki, bunda polip var.
Bu hər halda öd kisənin bir iltihabı deməkdir. Hər hansı bir patologiyanın başlanması deməkdir. Bu öd kisəsinin, belə deyək də, palip dediyimiz zaman öd kisəsinin içərisində xüsus sehirli qışası var. Yəni ondan inkişaf edən hər hansı bir qabarıqlıq. Belə başa düşək. Qabarıqlıq. Ona gərək var mı? Əgər bir onu toxunmağa, müdaxilə etməyə gərək var mı? Bəli, mütləq var. Mütləq var. Amma burada bax ən önəmli məsələ budur. Biz onu nə vaxt əməliyyat edəcəyik? Biz onu nə vaxt gözləyəcəyik? Yəni bu insana biz gəlib bizə müraciət eləyir ki, məndə bu problem var. Mən nə etməliyəm? Öd kisəmdəki polipi çıxartdırımmı, yoxsa gözləyimmi? Yəni burada bir məsuliyyət var. Yəni ciddi bir məsuliyyəti var. Sən deyərsən get gözlə, adam 6 aydan sonra gələr, artıq bu xərçəngə keçib. Allah Allah. Yəni önəmli iş budur yəni. Burada bir məsuliyyət var. Burada bir diqqətli bir bu işin araşdırılması var. Yəni onu mən vurğuladım ki, yəni yanaşma fərqlidir. Bəzən ultrasəs müayinə həkimi baxır, deyir ki, öd kisəndə məsələn 9 mm ölçüsə bir polip var. Yəni boş ver, yəni bir ciddi problemin yoxdur, gedə bilərsiniz. Amma biz onu demirik. Biz cərrahların yanaşma tərzi tamam fərqlidir. Cərrah olaraq həmin deyirsiniz ki, gəlin çıxardaq. Yox, yox, yox. Ax, burada bir məsuliyyət var. Mən o söz dedim, yəni məsuliyyət. Burada insanın bugünkü insanlarımız şükür Allaha çox savadlıdır. Yəni polipi bunlar çıxardırsınız, yoxsa öd kisəsini? Yox, öd kisəsini çıxardılmadan söhbət gedir. Aha. Burada polipin çıxardılmadan söhbət getmir. Bugünkü insanlarımız çox savadlıdır. Deməli ki, bunların gedirlər ultrasəs müayinəsindən keçdikləri zaman baxırlar diaqnozdan, yazıb ki, öd kisəsinin polipi. Elə bir yazım. Həmən girirlər sosial şəbəkələrdə, internet falan da araşdırırlar. Baxırlar ki, yəni bu polip bunlar üçün bir bəladır ki burada. Yəni bu bunlar üçün bir ciddi bir problemə çevrilir bu. Amma doğrudan da arxasında bir ciddi məsələ var. Bu polip məsələsi. Tutaq ki, polip var, amma o məni narahat eləmir. Burada da önəmli məsələ nədir burada? Dediyimiz kimi, yəni polip hər dən narahat eləməz. Amma orada böyüməkdə davam edər. O zaman izlənilməlidir. İzlənilməlidir. Keçər xərçəngə, çəkili bir dalaya çevrilir. Amma bunun şikayət verdiyi bir məqamlar da var yəni burada. Məsələn, əgər polip öd kisəsinin boynunda yerləşərsə, yəni axacağına yaxın yerləşərsə, bu insanlarda bu daim olaraq sağ qarbıqaltı nahiyədə bir küt ağrılar verir. Küt ağrılar verir. Yox, əgər bu polip artıq öd yolundadırsa, yəni biz cistus dediyimiz öd yolundadırsa, bunlarda bu artıq tutma şəkilli ağrılar verir. Yəni bunların sağ qabıqaltı nahiyəsində tutma şəkilli ağrılar olur, ağrılar kəsir, tutur. Və xüsusən də yağlı yemək yedikləri zaman bu ağrılar sağ qabıqaltı nahiyədə daha da kəskin özünü göstərir. Biz artıq ilkin olaraq düşündüyümüz ki, odur ki, bunun öd kisəsi ciddi olaraq araşdırılmalıdır. Yəni belə deyək də ciddi olaraq araşdırılmalıdır öd kisəsi. Bizə müraciət edən xəstə, tutaq ki, fikirləşək ki, ultrasəs müayinəsindən bizə müraciət edir ki, mənim öz kisəmdə polip aşkarlanıb. Biz öncəliklə nəyə fikir veririk xəstədə? Bir, polipin ölçüsü nə qədərdir? Çox önəmlidir. İki, polipin sayı nə qədərdir? Üç, poliplə yanaşı daş varmı, yoxmu həmin öz kisəsində? Dörd, həmin insanın yaşı nə qədərdir? Bu da çox önəmli bir məsələdir. Bizi maraqlandıran məsələdir bunlar. Hər birini soruşuruq və bunu bilirik. Yəni yaş gənc kisə və yaxud da ki, orta yaşlı kisə. Və bir də ki, bu insan bu şikayətlə mi getmiş ultrasəs müayinəsi olunmasına görə? Bu da çox önəmlidir bizim üçün. Tutaq ki, belə şeydir. Bu insan getdi ultrasəs müayinəsindən keçdi, öd kisəsində polip aşkarlanıb. Buna şikayət verir. Yəni, faktiki olaraq bu öd kisəsində polipin sayından, ölçüsündən, asılı, o yerləşməsindən asılı olmayaraq bu insana şikayət verir. Yəni, sağ qabıqaltısının ağzında ağrılar var, tutma şəkilli ağrılar var, küt ağrılar var, ağzında acılıq var, ürək bulanması var. Yəni, bu şikayətləri var. Yemək yeyəndən sonra narahatlıqlar var. Bunların artıq bu insanı düşünmədən mütləq əməliyyat olunmalıdır. Gözləmək olmaz. Yəni, oradakı polipin ölçüsü, böyüsün, yəsin 10 mm ölçüyə çatsın. Yaşına asılı olmayaraq bu şikayət varsa, poliplərin də sayı önəmi yoxdur, amma yəni şikayət var burada. İnsan şikayət eləyir, amma polip var. Amma eyni zamanda şikayət də var. Bu zaman biz mütləq və mütləq onun ölçüsü çıxardılmasını məsləhət görürük. Yəni çünki bunun dərman müalicəsi yoxdur. İkinci tərəfdən düşünürük ki, bu insanın öd kisəsindəki polipin ölçüsü 10 mm-dən, yəni 1 cm-dan 1 cm və 1 cm-dan yuxarıdır.
bu insanlara da əməliyyat məsləhət görülür. Çünki 1 santının üzərində olan poliplərin atipik hüceyrə daşıma xüsusiyyəti çoxdur. Atipik hüceyrə nə deməkdir? Yəni artıq xərçəngə keçmə ehtimalı çoxdur. Bu deməkdir yəni. Bu baxımdan da biz o insanlara məsləhət görürük ki, artıq 10 mm-i keçib, millimetr ölçüsünü keçib, yəni 1 santını keçib, bunu çıxartdıraq, bu sizə bəlaya çevrilə bilər. Ötküsəni saxlayıb da sırf polipləri götürmək mümkündürmü? Mümkün deyil, o əməliyyat yoxdur. Çünki bir hissəsini götürəcəksə, belə deyək, mümkün olaraqsa, digər bir yerdən çıxacaq. Yəni. Bu, elə bir, o cür əməliyyat belə artıq... Belə bir əməliyyat üsulu var idi ki, ağız boşluğundan endoskopik olaraq daxil olunur. Yox, o ötküsəsinə girmək mümkün deyil. O cür də oradan ötküsəsinə girib polipləri çıxartmaq mümkün deyil. Poliplərin əgər əməliyyata göstərişsə, yeganə yolu ötküsəsindən bir yerdə polipləri çıxardıb, O ya insanı, açıq ya da ki, qapalı bəli, yolla. Bəli, fərqi yoxdur. Hı-hı. O bəladan qurtarmaqdır. Ən önəmli məsələ odur. Və yaxud öt kisəsindəki palib, tutaq ki, 5 mm-dir, ölçüdədir. Bu insan düşür ki, mən nə etməliyəm? Hı-hı. Nə etməliyəm? Bu insanlar mütləq nəzarətdə olmalıdır. Bayaq qeyd edirik. Əgər bu millimetrlərin sayı çox sürətli böyüyürsə, artıq 3 aydan sonra uyuzda olundu, görür ki, 6 mm oldu. İkinci dəfə 3 aydan sonra uyuzda olundu, 9 mm. Bu gözləmə mənası yoxdur. Artıq bu sürətli inkişafdırsa, Bu deməkdir, artıq bu təhlükəli bir palibdir ki, bu qədər sürətli inkişaf etmək xüsusiyyətinə malikdir. Bu çox önəmlidir. Avrasiya Hospitalının dəyərli ümumi cərrahi Cavan Xubanov bizimlə bərabərdir. Biz bugün öt kisəsində yaranmış paliblərdən danışırıq, dəyərli izləyicilərimiz. Bayaq Cavan doktor çox maraqlı bir məsələyə toxundu. Burada yaş faktoru önəmlidir. Əgər 50 yaş risk qrupasıdır. 50 yaş. Bəli, 50 yaşın üstü artıq o risk qrupasıdır. Çünki o insanlarda bu palipin də atipik hüceyrəyə keçirmə ehtimalı olduğu üçün bəli, o insanlar da mütləq və mütləq bu məsələlərdə diqqətli olmalıdırlar. Deməli, əgər öt kisəsində paliplər varsa və bu paliplər sizi narahat edilirsə, birinci, bu öt kisəsi tamamilə çıxarılmalıdır. İkinci məsələ, əgər öt kisəsində bir çox sayda paliplər varsa və onlar böyüməyə davam edirsə, bu da bir mənalı şəkildə çıxardılmalıdır. Yaş kateqoriyası dediniz 50 yaşı kritik bir zamandır. Daha erkən yaşlarda necə? Yəni 50 bax burada məsələn 50 yaş üstü və öt kisəsindəki daşın olması, yəni bir risk qrupasıdır bunlar. Yəni öt kisəsində polip var. Yaxşı, onun eyni zamanda etmirsə... bunun 50 yaşı var. Bax narahat eləmirsə. Bax biz burada ölçü var. Bir də say var. Ola bilsin 5 dənə polip olsun, 5 dənə polip olsun, amma bunu incitməsin. Və böyümüş. Əməliyyat olunmalıdır insan. Nəzarət olunmalıdır. Bəli, çünki yenə deyirəm, bunun ciddiyyəti var. Yəni ciddiyyəti var. Çünki yenə deyirəm, burada bir yəni məsuliyyət məsələsi də var bu məsələdə. Və insanın psixoloji durumunun böyük önəmi var bu məsələdə. Çünki bildiyim bilirəm çünki yəni niyə psixoloji durum burada önəmli nədir? Məsələn üçün bizə müraciət edir 8 mm ölçüyündə bir polip var. Bu adam araşdırıb özü üçün indi yenə deyirəm, araşdırma çox asan bir şeydir. Deyir ki, doktor, mənə deyirlər ki və mən oxudum ki, 10 mm-in üzəri əməliyyat olunmalıdır. Məndə 8 mm-dir. Amma mən çox narahatam ki, bu 8 mm mənim başıma bəla olar. Fikir verin, insanın düşünür. Çox önəmli məsələdir bu. Yəni, 8 mm-də də kimsə qarant deyil ki, bu sabah atipik hüceyrəyə keçir, ya keçməyəcək. O baxımdan bu insan artıq yəni, psixoloji olaraq, daimi olaraq düşünür ki, mənim öt kisəmdəki palib nə vaxtsa atipik, yəni xərçəngə keçəcək. Və burada bir incə bir məsələ var ki, madam ki, o artıq bizim beynimizdə var və biz bu şübhə ilə yaşayırıqsa, biz onu sanki özümüzdə yarada bilirik. Çünki hər zaman düşünürük. Və sanki onun böyüməsinə bir təkan yara, vermiş özümüzdə olur. Özümüzdə yaradaq kimi düşünməyək ona. Burada məsələn nədir? Bu insan daimi olaraq psixoloji durumu gərginləşir. Əlbəttə, bir də bunun yəni, fonunda bir də ahları varsa. Yəni insan yemək yiyir, oturur, gəzir, dolanır, yenə bütün beynində o beyin yalnız o palipin yanındadır ki, bu nə olacaq? Bunun olacaq. Bir də bunun yanaşında, yanında düşünürəm ki, əgər bu problem varsa artıq pərhiz sisteminə keçməlidir insan, eləmi? Yoxsa pərhizin burada yox, önəmi yoxdur? Yox, burada pərhizin önəmi yoxdur. Bu da pəriz məsələsinin önəmi yoxdur. Biz bunu sonra keçəcəyik. Biz burada əsas məsələmiz nədir? İnsanlarımıza getdilər müayinəyə, ultrasəs müayinəsində palip yazdılarsa nə etməlidirlər? Bu məsələni aydınlaşdırmağa çalışırlar. O söylədim, o psixoloji durum məsələsi çox önəmlidir. Niyə? Məsələn, mənə gəlir sual verir ki,
Bax, indi mənə deyirsiniz ki, 10 mm-in üzəri əməliyyat olunmalıdır. Mən indi öz kisəmdə 8 mm bir polip var. Əməliyyat olunmu, olmuyor mu? Hətta bu, biraz daha vaxtı uzada bilərəmmi? Bir istəyək görəmmi, olacaqmı, olmayacaqmı? Bu xərçəngə keçəcəkmi, keçməyəcəkmi? Fikir verirsiniz, burada nə qədər belə bir dərdə çarpazlaşan nöqtələr var. Keçəcəkmi, keçməyəcəkmi, əməliyyat olunmu, olunmuyor mu? Yəni, bu qədər qarşında duran, sənət bu, ciddi bir sualı verir yəni. Bunu cavablandırmaq və bunun arxasında durmaq lazımdır. Doğru. Bir növdə belə deyək. Bax, bu insanın artıq psixoloji durumunda problem var. Yəni, problem yoxdur. Yəni, insan bunun üçün oxuyub, araşdırıb, bütün sanki bütün məlumatları haqlıdır da bu əgər öz kisəsində polipi varsa və o 8 mm bu zamanda biz dəsə, o insanlara şəxsən mən cərrahi əməliyyat olunmanı məsləhət görürəm. Məsləhət görürsün. Yaxşı, öz kisə çıxarıldı. Ondan sonraki həyatı necə olacaq? O da önəmlidir axı. Önəmlidir. Çünki öz kisə biz bilirik ki, ümumiyyətlə yediyimiz qidanın bütün həzmində çox böyük bir rolu var. Digər orqanlara, yəni hər halda boşu-boşuna bu orqanı çıxartmağın da mənası yoxdur. Çıxartdıqdan sonra necə yaşayacaq? Yəni, bütün hallarda heç bir orqanı çıxartmaq məsləhət deyil. Bütün çıxarılan cərrahi əməliyyatlar hamısı məcburiyyətdən olan əməliyyatlardır. Sonra öt sanki bütün günü öz-özünə artıq axmağa yəni, davam edəcək. Yəni, o artıq belə deyək, o kisənin funksiyalarından biri oradakı o ödün yığılması, yemək yiyən zaman o ödün qidaların üzərinə tökülməsi, onun parçalanmasında iştirak etməsi və ya digər funksiyalar çoxdur. Yəni, onu biz danışsaq... Yəni, öt çıxardıqdan sonra daim o zaman öd axmış olur. Bəli, o əslində onun üçün ciddi problem yaratmaz. Nəinki bu öd kisəsində olan polipin ciddiləşməsi. Yəni, çünki bundan əlavə dediyim qədər qara ciyərə də yük düşəcək çünki. Əgər öt kisəsində bir problem varsa. Əlbəttə düşəcək, əlbəttə düşəcək. Yəni, yenə dediyim kimi, bu, biz o insanın, belə deyək də, kefindən onu çıxartılmır ki o. O məcburiyyətdən çıxardılar öt kisəsində. Çünki bu cür 100 il yaşaya bilər, öt kisəsində 100 il yaşaya bilər, amma ondan ciddi problemi çevirlərsə, yaşaya bilməz. Bir gəlmiş ki, cavan tutaq ki, istəmir əməliyyat olunsun, deyir ki, hə, tutaq ki, 8 mm ölçüsündə bir polipim var, bir onu izləyək. Uzun 6 aydan bir, 3 aydan bir və o qaldığı kimi qalır və onunla rahat etmir. Bəli. Bu halda da belə onu artıq. Biz gözləyirik o zaman. Gözləyirsiniz. Bəli, gözləmə mövqəsi seçirik. Yəni, bu da risk qrupasına da var, əgər bunun 50 yaş üzəri deyilsə, daş yoxdursa eyni zamanda... Hə, burada bir məsələ var, tutaq ki, daha erkən zamanlarda bu müdaxilə olunarsa və kisəsi xaric olunarsa, sanki pasiyentin vəziyyəti daha yaxşı ola bilər, nəinki 50 və 50-nin üzərində keçirilmiş bir əməliyyat. Bəli, bəli. Eləmi? Yəni, onlar önəmlidir. Yəni, bizə doğrudan da artıq yenə deyirəm, bizim insanlar... Nəyin fonunda yaranır bu poliplər? Bax, bu poliplərin tam yaranma mexanizmi bəlli deyil. Məsələn, bu qadınlara daha çox rast gəlinir. Çox maraqlı bir şeydir. Yazıq. Qadın, qadınlara daha çox rast gəlinir, böyük şəhəsi polipləri. Bu isə hamiləliklə bir bağlılığı var. Hamiləlik dönəmində qadınlarda bu hormonların bəzilərinin aşağı düşməsi, bəzi qalxması problemləri olduğu üçün bunlarda bunun rast gəlmə tezliyi çoxdur, öz kəsi paliplərinin. Əgər hamilə qaldığı müddətdə öz kəsində palip varsa, bu palipin inkişaf etməsi məsələsi var, yoxdursa da yaranma məsələsi var. Ona görə də hamiləlikdən sonra mütləq və mütləq qadınlar öz kisələrini ultrasəs müayinəsində baxdırmaqları vacibdir. Niyə? Əgər palip olmasa da bu hamiləlikdə öz kisəsində qatlaşma olur. Əgər bunu zaman-zaman qarşısı alınmazsa, hamiləlikdən sonra qarşısı alınmazsa, mütləq və mütləq qatlaşmanın sonu daş deməkdir. Yəni, daşın sonu isə əməliyyat deməkdir. Onun üçün bu məsələlər, əməliyyat qaçılmazdır. Bu məsələlər öncədən planlamalıdır. Həmin o hamiləlik müddətində, ginekoloqun nəzarətində olduğu müddətlərdə bu məsələlərin hər biri nəzərə alınmalıdır, mütləq və mütləq. Əgər ötkisəsində bir patologiya varsa, bizi narahat edən ciddi bir səbəblər varsa, bu polip ola bilər, bu daş ola bilər, bu bulantı ola bilər, bu ötkisəsinin şiddətli dərəcəsində iltihabı ola bilərsə, Cavan Xubanın fikrincə onu xaric etmək daha məqsədə uyğundur ki, gələcəkdə bizə digər problemləri yaratmasın. Çünki yəni, bu kisə xaric olunandan sonra çox qəribə də Allah Taala bizi elə yaradıb ki, o kisəsiz də biz yaşaya bilirik. Öt sadəcə olaraq hər zaman öz işini görəcək və hər zaman da axacaq. Ki, sadəcə olub kisədən keçirəcək onun yolu. Məsələn, son zamanlar maraqlı bir şeylərlə qarşılaşdım. Yəni, bu mənim üçün çox bir növdə sevindiricidir.
Bizim insanlar bu lal daş deyilən daşa, yəni əlamət verməyən daşa, verməyən daşlara çox da bir laqeydlik göstərirlər. Bunu gözləyirlər ki, müəyyən bir... Mən eşitmişdim ki, dubaj yolu ilə sanki ona bir bağlaca... Mümkün deyil, mümkün deyil, mümkün deyil. Onlar bugünkü gün profilaktik olaraq o daşların çıxardılması məsləhətdir. Mənim yanına bir xəstə gəlmişdi. Sadəcə o daşları ötkəsəni deyil. Bəli, yox, yox, ötkəsəni bir yerdə. Bir müraciət eləmişdilər. Mən ötkəsində daş var, özü bilir. Bunu narahat eləmir. Çox maraqlıdır. Adamın 67 yaşı var idi. Mənə gəlib deyir ki, doktor, mən bunu çıxartdırmaq istəyirəm. Bu, mənim düz incitmir. Amma, bu mənim elə bir yaş dövrümdə, mənim elə bir vəziyyətimdə, məni kəskin şəkildə ağırda bilər ki, artıq təcili buna əməliyyat lazım olası ola bilər. Mənim vəziyyətim imkan verməz ki, mən əməliyyat olunub. Mən bundan adına ciddi problem çəkərəm. Bax, görürsünüz, insan nə qədər öncəni fikirləşir. Yəni, məndə ciddi bir problem çıxar, öd kişəsindən bunun üzərinə gələr, cərrah deyər ki, mən sənin bu halına bir ölçəni çıxartmağa çıxarda bilmərəm, ciddi problem yaradı. Bunun həmsi önəmli məsələlərdir, yəni. Doğrudan. Doğrudur, bu daha çox öz səhhətinə qarşı ciddi yanaşan pasiyyətdir. Əvvəllər necə idi? Məsələn, üçün, öd kisəsini biz açıq üstündən çıxartdığımız üçün bu öd kisəsi paliplərində müəyyən qədər uzatmağa gedə bilirdik. Yəni, xəstənin işindən ayrılması, kəsiyin olması, xəstəxanda uzun müddət qalması falan bu problem var. Amma bugünkü gün bu əməliyyat, öd kisəsi palipləri əməliyyatı laparoskopik icra olduğu üçün xəstənin bugün əməliyyat olunur, səhərsi gün evə gedir. Yəni, bu qədər onun beynində... Çox avantajlıdır, yəni, pasiyent üçün. Bəli, bəli. Yəni, bu qədər sadə olduğu bir müddətdə, bir zamanımızda bu problemi özündə daşmağa heç bir gərək yoxdur. Ən önəmli məsələrdən yəni, biri budur. Yəni, bu, yəni. Bugün sizin danışdığınızdan anladım ki, yəni, öd kisəsində olan iltihab, öd kisəsində olan daşlar, bulantı, poliplərə yəni, barmaq arası baxmaq mümkün deyil, olmaz. Çünki çox ciddi fəsadlar yarada bilər. Risk qrupuna aid olan insanlar 50 yaşın üzərindədirlər və bu paliplər əgər böyüyürsə, Allah qorusun, bu bədxəstəli şişlərə çevrilə bilər. Və buradan özümüzü soğurtlanmaq üçün, əgər bu kimi patologiya varsa və o bizi narahat eləyirsə, bunu uzun uzatmaqın mənası yoxdur, onu müalicə etməyin mənası yoxdur. Bir mənalı şəkildə biz ondan sağollaşmaq. Bəli. Xüsusən də ən sadə, belə deyək də, onun aşkara çıxarılması ultrasəs müayinə üsuldur. Bugünkü gün hər bir yerdə var, çox geniş yayılmış bir metoddur. Hətta şübhəniz varsa bir yerdə gedib baxdınızsa, başqa bir yerdə bir də gedib keçməkdə fayda yəni, bu, var. Çünki onlar yəni, bir insan zaman bu problem bu insanın yəni, narahat eləyir. Yenə deyirəm, az da olsa bir küt şəkildə bir ağrı verir, spazm şəkildə bir ağrı verir. Yəni, bunun saxlamanın gözləməni, yəni mən bu məsələni belə deyək də, aktuallaşdırmamda məqsəd nədir mənim əslində? Yəni, mən bugünkü gün bu paliplərdən ciddi əziyyət çəkən insanları görürəm. Yəni, ciddi əziyyət çəkən. Yəni, palip olub insanda. Artıq bu, o qədər yəni, boş bir şeydir. Məndə də vaydı, onda da vaydı, qonşuma da vaydı, heç bir şey olmadı. Etmək olmaz. Yəni, bəlli deyil, qonşuna bir şey olmadan sənə ola bilər. Yəni, bu məsələ önəmli iş budur. O, bilirsiniz nə, düzdür, əlaqəsi olmasa da, amma hər halda ümumi cərrah olaraq siz daha peşəkarsınız, daha yaxşı bilirsiniz. Tutaq ki, burnumuzda olan adenoidlər olanda, tutaq ki, biz onları gedib götürürük. Amma yenidən yaranma şansı var ki, bunu vaxtaşırı müəyyən bir zamandan sonra hər zaman bu əməliyyata getməyə mümkünatsızdır. Yəni, başqa çıxış yolumuz yoxdur, burnumuzu kəsəcək bir halımız yoxdur. Öd kisəsində varsa, biz onu xaric edərək ən azı özümüzü soğutlamış oluruz. Və burada bir dəfəlik qurtarmış olur. Saxta gedən paliplər də var. Elə deyim, yəni, onlar daha çox eyni bir yəni, paliplərdir. Əslində, bu öd kisəsindəki olan paliplərin ciddi paliplərlə bağırsaq palipləri əslində eyni. Və burada yoğun bağırsağın... Yəni, siz də seyirli qışada inkişaf etmiş paliplərdir. Ən çox bildiyim qədər bu karsinomalar sırf yoğun bağırsaq olur, eləmi? Yəni, bir şey deyək ki, bu paliplər ümumiyyətlə şiş yönü xəstəliklərdir. Bunlar belə deyək də, onlara etibar eləmək olmaz. Onlar bugün bu şəkildədir, sabah bu şəkildə olurlar. Tamamilə çevrilmiş bir şəkildə olurlar. Ötkisində yaranmış bu palipləri heç olmasa, biz sadəcə ultrasəs müayinəsində bunu izləyə bilirik. Amma ona görə söylürük ki, hər birimiz ən əsası, əgər yaxın qohumlarımızda, birinci dərəcəli qohumlarımızda xərçəng xəstəliyi
yoxdursa, 40 yaşından sonra hər bir kəs ilk bir dəfə də olsa kolonoskopiyadan keçməsi şərtdir. Bəli, o o mütləq şərtdir. Amma burada çox bir aşkarlayıb onun qarşısını mütləq almaq lazımdır. Bu məsələyə də çox düzgün vurğuladınız, amma artıq bir məqam da var. Bir məqam da var. Yəni əgər bunun irsiyyətində bir yoğun bağırsaq, xüsusən də yoğun bağırsaq xərçəngi varsa, hətta bugünkü gün xüsusən ailə xəttində varsa, hətta bugünkü gün 16 yaşından sonra çox-çox ciddi bir yaşdır. 16 yaşından sonra həmin insanların yoğun bağırsağı yoxlanmalıdır. Çox önəmli bir məsələdir. Bəzən bunu biz 40 yaşa kimi gözləyirik. Artıq o insanlarda 30 yaşında birinci dərəcəli bu formalaşır. Bəli, xərçəng xəstəliyi varsa, sizə uğuna bağırsaqdan gedirsə, nə qədər tez müayinədən keçmiş olsa, o qədər şanslı insandır və o qədər yəni bu problemlə qarşılaşmaz. Doğrudur. Rezeksiya olunur və sonradan artıq digər bağırsaqlar ilkin etaplarda rezeksiya belə gərək yoxdur. Endoskopik olaraq palpektomi yolu qutara gedir. Canan doktor, tutaq ki, belə deyək də, rezeksiya olundu, yoğun bağırsaq tamamilə çıxarıldı. İllərdən sonra başqa bağırsaqda yaranma səbəb ola bilərmi? Bəli, o palip belə bir şeydir ki, palip mədədə də yarana bilər, palip öl kisəsində də yarana bilər, bağırsaqda da yarana bilər. Əlbəttə yarana bilər. Bağırsağın bu hissəsində var idi, götürüldü, digər hissəsində yarana. Bəs niyə biz deyirik ki, 2 ildən bir, ildə bir dəfə müayinədən keçmək lazımdır? Niyə? Bu insan getdi müayinədən keçdi, heç nə yoxdur öl kisəsində. Belə yoğun bağırsaqda bir problem yoxdur. Düzdürmü? Amma bir il sonra gedir keçsə axı palip var. Doğrudur. Bunun üçün yəni bu paliplər yenə deyirəm, bəs onun üçün biz zaman-zaman müayinədən keçirik ki, bizdə yaranan xəstəliklər bizi gözləmir, bizə xəbərdarlıq eləmir ki, mən gəlirəm. Doğrudur. Yəni onun artıq biz xüsusilə söhbət paliplərdən gedirsə, Avrasiya Hospitalının ümumi cərrahı Cavan Xubanov bugün bizimlə bərabər idi, dəyərli izləyicilərimiz. Biz bugün öt kisəsində yaranmış paliplərdən danışırıq və əgər bu paliplər varsa, bəlli bir ölçüdədirsə, hətta sizi narahat etmirsə belə, həkimlə məsləhətləşməyə dəyər və yaxşı olar ki, zamanında onu xaric edəsiniz ki, gələcəkdə sizə digər problemlər yaratmasın. Və əlbəttə ki, ümumi cərrah olaraq burada biz az da olsa bağırsaqlara da toxunduq. Birinci dərəcəli ailə üzvlərinizdə karsinoma varsa, yəni bədxəstəli şiş olan pasiyentiniz, xəstəniz olubsa, siz risk faktoru daşıyırsınız. Yəni bu o demək deyil ki, sizdə bu problem var. Amma hər ehtimala qarşı bu müayinədən keçmək vacibdir və şərtdir. Bugün şükür Allaha elə rahat, komfortlu şəkildə bu müayinələr olur ki, 5-10 dəqiqə yatırsınız. Zaman-zaman bu problemlər olub, amma bugünkü gün, yəni bizim respublikamızda doğrudan da yəni bu müayinə məsələlərimizdə yəni ciddi bir problem yoxdur. Əlimizdə hər bir vasitə var. O vasitələrin komfortlu tərəfləri də var. Yəni sadəcə insanlarımızın özünə qarşı diqqətli olması və bu müayinədən keçməsi vacibdir. Çox sağ olun gəldiyiniz üçün. Çoxdan da sizlə görüşmürdük. Çox maraqlı bir söhbətimiz oldu. Sayənizdə bilmiş olduq ki, palipə palip kimi, yəni qeyri-ciddi yanaşmaq olmaz. Gəlin görək növbəti proqramımızın qonaqları kim olacaq, anonslarımızı izləyəcəyik. Salam yaşamağın bu dəfəki qonağı Dünya Göz Bakı Xəstəxanasının cərrah oftalmoloqu operator doktor Şərif Öyrətmənoğlu olacaq. Bu programda sizlerle katarak sonrası göz içine yerleştirilen akıllı lensler, çep gözlük, glokom ve şeker hastalığına bağlı göz içinde oluşan bozuklukları konuşacağız. Hafta içi 5 gün İctimai kanalda biz sizinleyik. Bütün bunlar haqqında bazar ertəsi danışacaq. Artıq Türkiyə dünyaya gözə getməyə ehtiyac olmayacaq. Onlar özləri bizə gələcək. Belə özünüzə yaxşı baxın. Təşəkkürlərim olacaq estetikə. Estetik gözəllik salonundan Liza Butikəm. Sizə dəyərli izləyicilərimiz özünüzə yaxşı baxın. Gözəl istirahət arzulayıram sizə həftə sonlarında. Qismət olsa görüşəcəyik. Hələlik.